إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين Və ləqad vəssaynəlləzîna ûtul kitâbə min qablikum və iyyâkum an itequllâh. Ən birinci təqvallı olmağımıza çağırıram. Bu Allah təalanın həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir tövsiyəsidir. Ona görə Allah təala öz kəlamında buyurur ki: Biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi, sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və sonra bil ki, İslam ümmətinin başına gələn bəla və müsibətlərdən biri də bu ümməttə bidətçilərin və zəlalət əhlinin meydanə gəlməsidir. Ona görə də İslam düşmənləri daima çalışıblar ki, İslam dinini kənardan məfətmək mümkün olmasa, onu daxildən Bidayətçilər və zəlalət təhli səbəbiylə dağıtmağa çalışsınlar. Və bu əsrdə belə birət firqələrdən, belə zəlalət firqələrdən biri də hansı ki, İslam ümməti üçün həqiqətən bələyə çevrilib. Və ta peyğəmbər sallallahu alayhi və sallamın dövründən günümüzə qədər bu zəlalət firqə və onların davamçıları və onların fikrini daşıyanlar hələ də İslama və müsəlmanlara zərər vurmaqda davam edir. Bu Zelalet firqəsi, hansı ki, onun haqqında danışacağıq bu gün və qısa da olsa onun fikirləri, onların sifətləri və İslam ümmətinə verdiyi zərərlər haqqında bəzi şeyləri bəyan etmək üçün çalışacağıq ki, ətraflı onlar haqqında olan məsələlərə toxunaq. Və bu zəlalət firqəsi hansı ki İslam ümməti hələ də onlardan əziyyət görür, Xavariclərdir. Hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm açıq-aydın vəsf edib oları. Fikirlərini, əlamətlərini və onların əməllərini o firqə ki öz zəlaləti ilə aləmi bürüyüb. Zərəri nəyin ki müsəlmanlara, hətta qeyri müsəlmanlara Dəisə də, lakin nəticə itibarıyla görərsən ki, və ya onların tarixini, onların əməllərini oxusan görərsən ki, İslamdan başqa hər kəsə xidmət edib. Və xüsusən də onların təkfir fikri və hakimlərə qarşı çıxmağı və ya, kifayət eləyir ki, İslamda ilk meydana gələn firqədir. İlk bidət firqəsidir ki, İslam ümmətində ortaya çıxıb. İslamda ilk zəlalət firqələrindən biridir. Hansı ki, çıxanda müsəlmanların birliyini dağıdıb, müsəlman cəmaatını parçalı, parçalayıb, əmr sahibinə, hakimlərə qarşı çıxmağa çağıb, əmr sahibləri ilə vurub İslam ümmətini pərəmpərən edib. O nöqədə Şeyx İslam ibn Teymiyyə rahimehullah deyir ki, ən birinci İslam cemaatını və ya müsəlman toplumunu parçalayan bidəət təhlilinin içərisində xavaric məriqalardı. Xavariclər el-məriqalər, məriqə yəni necə peyğəmbər sallallahu əleyhi və səlləm vəsf edib oları çıxanlar, yəni dindən çıxanlar kimi vəsf edib oları və deyir ki, onlar ən birinci qiblə əhlinin təkfir edənlər olub. Günaha görə və ya onlara müxalif olduqlarına görə, onların bidəətinə müxalif olduqlarına görə onlara müxalif olan Bütün insanları təkfir ediblər. Və onları onların qanını halal görüblər. Və müsəlman əmirlərinə qarşı qılıncla çıxmağı halal görüblər. Və şeyx Əhsan Ümüteymiyə buyurur ki, müsəlmanların namuslarını, mallarını, qanlarını halal görüblər. Və deyir ki, Xəvariclər ən birinci bidət firqədir ki, ən birinci bidətçilərdir ki, hansı ki müsəlmanları günaha görə təkfir ediblər və onlara müxalif olanları, biləyətlərində onlara müxalif olanları təkfir ediblər, qanlarını və mallarını halal görüblər. Başqa şey yoxdur ki, bütün zəlalət firqələr bir nöqtədə hamısı bərabərdir. Ona görə xavariclərin daşıdığı fikir demək olar ki, bütün zəlalət firqələrdə var. Hamısının etiqadı əsaslarına baxsan, görərsən ki, hakimə qarşı çıxmaq onların dininin əsaslarından da və etiqadının əsaslarındandır. Havarizlər hakimə qarşı qılıçla çıxmağı halal görürlər. Eləcə də digər firqələr də onların fikirlərini daşıyan bütün firqələr və demək olar ki əhlüsünnədən sələflərdən başqa bütün zəlalət firqələrində təkfir fitnəsi var. Və hakimə qarşı, əmirə qarşı silahla çıxmaq var. Əmir sahibinə qarşı danışmaq var. Hətta Murcielərdə, ona görə Abdullah ibn Mubarak qəzəbli halda daxil olur. Ətrafında olan tələbələrinin yanına soruşurlar ki, gəzsə səni gəzəbləndirən nədir? Deyir ki, bax görmürsən bu Murcələri hakimə qarşı silahla çıxmağa halal görürlər. Ona görə Murcələrdə Xavariclərdir və digər zəlalət firqələri də hansı ki, İslamdan, Allahın kitabından, Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsindən uzaqdılar etdiyi aməllərinə görə onların hamısının etiqadə əsaslarında hakimə qarşı çıxmaq yer tutur. Və xəvariclər günah sahibini, böyük günah sahibini kafir görürlər və onlara qarşı vurulmağı halal görürlər və onlar əmr sahiblərinə qarşı çıxmağı halal görürlər. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səllamin onları vəsflər etdiyi vəsflərinə baxsan görərsən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onları ən pis vəsflərlə vəsf edib. Və kifayətdir ki, deyib ki, onlar məxluqatın ən şərli insanlarıdır. Buyrucu sallallahu alayhi ve sellem şerrul halqi vel halika məxluqatın ən şərərləridir. Və alimlər deyiblər ki, 2 dəfə el halq vel halika təkrarlanması Peyğəmbər sallallahu alayhi ve sellemin təəkiddidir. Onların şərlə olduğuna, məxluqatın ən şərli olduğuna və bəzi alimlər deyiblər ki, məxluqatın, yəni Adəm övladlarının ən şərərləridir, həmçinin digər məxluqatın ən şərərləridir və peyğəmbər sallallahu əleyhi və səlləm-in zamanında ilk meydana gəliblər. Və toxunacağı hadisə ki, peyğəmbər sallallahu əleyhi və səlləm gəniməti bölüşdürəndə etiraz ediblər onlara. Ona və onların başçıları Zulxəveysrə etiraz edib peyğəmbər sallallahu əleyhi və səlləmə və deyib ki, "Ey Məhəmməd, ədalətli ol. Məxluqatın ən ədalətli insana" deyib ki, "Ədalətli ol." Necə də fəzilət və şərəf sahibinin dərəcəsinin məqamından cahil olduqlarını göstəriblər. Peyğəmbər sallallahu alayhi və sallamın fəzilətini bilməyən yoxdur. Əgər Allah Taala onu bu risaləni daşımağa əmin edibsə, necə ondan insanlar həmin olmaya bilər? Ona görə də onların fitnəsi heç də Peyğəmbər sallallahu alayhi və sallamın zamanıyla kifayətlənmir, əksinə sondan daha da gücləniblər. Və nəsihat adı altında yaxşılığı əmr etmək adı altında Raşidi Xəlifə Osman ibn Əffan radiyallahu anhunu qətlediblər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər vermişdi ona ki, Cəlalət firqəsinin əlindən o öləcək, fitnədə şəhid olacaq. Və demişdi ona ki, Osman ibn Əffanı müjdələ başına gələn bəlayə görə və ya düşəcəyi fitnəyə görə. Və sonra onların Əzmkarlığı və ya gücü daha da artmışdı Əli ibn Əbi Talib radiyallahu anhun xilafəti dövründə və müsəlmanları məşğul etmişdilər. Müsəlmanları Allahın nurunu yaymaqdan məşğul etmişdilər. Allahın dinini yer üzərində bərqərar etməkdən məşğul etmişdilər. Və ən birinci çıxan bidət firqəsi kimi zərərləri də yalnız müsəlmanlara dəyib. Ona görə görərsən ki, onlar çıxdığında Zülümdən başqa bir şey eləməyiblər. Və zülümləri də müsəlmanlara qarşı olur. Və şər olublar öz nəfslərinə və həmçinin digər insanlara qarşı. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm sözü mürəddə doğrulanır. Həqiqət öz yerini tapır ki, onları məxluqatın və insanların və digər məxluqatın ən şərlisi adlandırır peyğəmbər sallallahu əleyhi və səlləm onun. Ona görə Şeyx Muğbil rahimullah deyərdi ki, xəvariclər Müslümanları daima məşğul edib cihaddan, kafirlərə qarşı vurulmaqdan və sonra zikirdir. Deyir ki, hər zaman, hər əsirdə müslümanları kafirlərdən məşğul ediblər. İslamın nurunun yayılmasından məşğul ediblər. Və elə zənn eləmək ki, onların hadisəsi, onların zamanı ötub getdi, qurtardı. Xeyr. Hekayə heç də bununla qurtarmır, hələ də davam edir. Peyğəmbər sallallahu alayhi və sallam xəbər verib ki, qiyamətə kimi olacaqlar və deyir ki, bir dəstə böyüyəcək, hansı ki, Qurani oxuyacaqlar, lakin boğazlarından aşağı keçməyəcək. Və deyir ki, sallallahu alayhi və sallam hər əsirdə çıxacaqlar və hər əsirdə çıxanda qırılacaq. Və İbn Ömər radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu alayhi və sallamdan eşitdim ki, hər dəfə çıxanda qırılacaq. 20 dəfə Peyğəmbər sallallahu alayhi və sallam bunu təkrarladı və sonra dedi ki, və sonunda Dəccalla üz-üzə çıxacaqlar və ya ordular Dəccal oların ordusunda çıxacaq. Və bəzi alimlər deyib ki, Dəccalla biricə müsəlmanları qıracaqlar, müsəlmanlara qarşı vuruşacaqlar. Və siz şək yoxdur ki, hələ də zamanımızda bu fikri daşıyanlar var. Baxmayaraq qədim zamanda Xəvarizlərlə indiki zamanda olan Xəvarizlərin fərqi açıq-aydın görsənir amma ümumən fikir eynidir. Qədim zamanda səhabələrin dövründə Peyğəmbər sallallahu əleyhi və səllamin dövründə olan xəvarizlərin indkilərin fərqi görsən ki, o zamançılar yalanı özlərinə günah bilirdilər. Yalan danışmazdılar. Çox ibadət zəlalətdə də olsalar çox ibadət edən kimi tanınırdılar. Çox namaz qılan kimi, çox oruç tutan kimi İbnə Bəsrə rəziyallahu anhu o vaxtı Göndərər Əli ibnə Əbi Talib onları da münaqişə etməyə gəlir ki, oraya vayəhtdə qoşuna yaxınlaşanda qoşundan arı vızıltısı kimi səs gəldi. Quran oxuyurdular. Alınları, dirsəkləri qabar olmuşdu namaz qılmaqdan. Lakin indikilər görsən ki, yalanı özlərinə din bilirlər. Qədimdə olanlar zəlalət üzərində olsalar da Lakin zəlalət elmindən nə sə var idi onlarda, indikilərdə elmindən heç bir pay yoxdur. Qədimdə olanlar məsələləri Allahdan qorxduqları üçün görsən ki, günahlardan çəkinirdilər və ya hansısa addımı atırdılarsa, atırdılarsa Allah'a yaxınlaşmaq üçün atırdılar. Necə ki, Əli ibn Əbi Talibi qətl edən Xawaric, Abdurrahman ibn Mulcim kimi Allah'a yaxınlaşıb Əli ibn Əbi Talibi qətl etməkdə Zəlalət üzərində olsa da Allah üçün etdiyini zənn edirdi, lakin indkilər indkilər yalanla Allah'a yaxınlaşırlar. Elə zənn edirlər ki, yalanla günah etməklə Allah'a yaxınlaşırlar. Və günahı özlərinə din bilirlər. Xüsusən də müasir firqələr, xəvariclərin müasir kuyruqları, hansılar ki, özlərini gizlətməklə, yalan danışmaqla və hətta kafirlərin yanında yaxşı olsunlar deyə Onlara sığınmaqla, onlardan kömək istəməklə, bunu Allah'a yaxınlaşmaqdan etiqad edirlər və görürsən ki, məşğuliyyətləri və aldatdığı insanlar kimlərdir? Uşaqlar, cəvan, nəsil, cavanlar, qadınlar və müsəlmanlardan elimi az olanlar, o kəsdər ki, xüsusən də cavanlardır. İstər müsəlman ölkələrində, istər qeyri müsəlman ölkələrində Görsən ki, məşğuliyyətləri cəvanlardır, cəvanları azdırmağa çalışırlar. Ona görə peyğəmbər sallallahu alayhi və sallam gələcəyi vəsf edib oları hallarını, nə üçün cəvanlardılar, onu açıqlayacağıq. Və peyğəmbər sallallahu alayhi və salləmin səhabələri, əhlüs sünnə hər bir əsirdə biləndə ki, xavariclər ortaya çıxıb, xavariclər dəvət dedilər, meydanə gəliblər və insanları azdırılar, çalışıblar ki, onları bəyan etsinlər. Ona görə Şeyx Əslam bir-birini təymiyyə rahimihullah deyir ki, ümmətdə xəvariclərin əmri, yəni xəvariclərin işi yayıldıqda səhabələr danışdılar. Susmadılar, danışdılar, bəyan etdilər onları və Peyğəmbər sallallahu alayhi və sallamdan onlar haqqında varid olan hədisləri nəql etdilər. Allahın kitabında onların etdiyi əməllərin şəriətə müxalif olmasını bəyan etdilər. Ona görə də sələfün, səhabənin başa düşdüyü kimi məsələləri başa düşmək mühümdür. Ümmətin alimləri danışanda Əbəs yerə demirlər ki, Allahın kitabı, peyğəmbərin sünnəsi səhabələrin başa düşdüyü kimi başa düşülməlidir. Sələfün dərk etdiyi kimi dərk edilməlidir. Ona görə də xavariclər müsəlmanlara ancaq zərərdən başqa heçinə vurmayıblar. Elədig deyil, elədikləri cinayətlər müsəlmanların zərərini olub həmişə Onu digər qeyri-müslimlər elə düşünüblər ki, onların elədigi aməllər İslamlandır. Və İslama və müsəlmanlara zərərdən başqa bir şey gətirməyiblər. Ona görə şəriət İslam dini onlar haqqda susmağı qadağan edib. Nə, əksinə onların halını bəyan etməyə əmr edib. Və bəyan edib ki, müsəlmanlar razı olmamalıdılar onların aməlləri ilə. O aməllər ki, cinayətdən başqa bir şey deyil. Və o aməllər ki, onların etdiyi cinayətlər bütün zəlalət firqələrdə var. Bütün zəlalət firqələrinin etdiyi cinayətlərlə onların etdiyi cinayətlər eynidir demək olar ki, sadəcə fərqdir məsələlərə yanaşmaqda. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm onların pis hallarını bəyan edib, onların cinayətlərini bəyan edib və əmr edib qətl olunsunlar. Sözsüz ki, bu əmr hakimlərədir, dövlət başçılarınadır ki, onların şərrlərindən müsəlmanları qorusunlar və əmr edib ki, onlara aldanmasınlar. Onların islah izhar etmələrinə, ibadət izhar etmələrinə, yaxşılığa əmr edib pislikdən çəkindirmələrinə müsəlmanlar aldanmasınlar. Peyğəmbər sallallahu əleyhi və səlləmın zamanında, necə ki İmam Buxari və İmam Müslim rivayət edir, Əbu Saidun Xudridən deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmın zamanında bir kişi gözləri batıq, yanaqları dolu və alnı da qabarıq Saqqalı da çox olan və başı keçəl bir kişi dedi ki, ittaqillaheyya Muhammed. Qorx, Muhammed. Ki, Allahdan qorx ey Muhammed və bəzi rivayətlərdə gəlir ki, adı Zulxueysradır. İnşallahdan qorx ey Muhammed və Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, kim Allah'a itaat edərsə, əgər mən asi olsam, Allah Təala məni yer üzünün əhline əmin edəndən sonra siz məndən əmin değilsiniz və bir kişi dedi ki, səhabələrdən ya Rasulullah qoyunu öldürüm. Və rəvayətçi deyir ki, zənn edirəm ki, Halid ibn Valid idi. Dedi ki, "Ərəssullah, qoy boynunu vurum. Peyğəmbər alsa belə mane oldu ona." Və o gedəndən sonra dedi ki, "Bunun nəslindən və ya bunun belindən bir qöm çıxacaq, Qurani oxuyacaqlar, lakin boğazlarından aşağı keçməyəcək. Dindən ox yayından çıxdığı kimi çıxacaqlar. İslam əhline qətl edəcəklər, bütlər əhline, yəni bütlərə ibadət edənləri tərk edəcəklər. Onlara heç nə eləməyəcəklər." Əgər onlara çatsam, onları ad qövmu kimi qətli edəcəm və bəzi əlaya vəliətlərdə gəlib ki, ad və səmud qövmu kimi qətli edəcəm. Onu yerə onların qətli əmir sahiblərinə qayıdır. Necə dedik? Bax, o xavaric Zulxəyra peyğəmbər sallallahu alayhi və sallamə necə xitab edir? Ən bəşəriyyətə göndərilən rəhmət peyğəmbərinə necə xitab edir? Bax, səhabələrin xitab etməyinə Bax onun xitab etməyinə. Peyğəmbər sallallahu əleyhi və səlləm qəniməti bölüşdürdüyü Ərəfə Tabuq döyüşündən qaydan ə, Tabuq və ya Huneyn döyüşündən qaydan da idi. İkisindən birində idi. Peyğəmbər sallallahu əleyhi və səlləm qəniməti bölüşdürür. Və Huneyn döyüşündə o vaxt ki Peyğəmbər sallallahu əleyhi və səlləm çoxlu qənimət əldə edir, Ənsarlara heç nə vermir Peyğəmbər sallallahu əleyhi və səlləm. Məkkədə İslamı qəbul etmiş Ərəblərə Əbu Sufyana və ya Məkkənin qalbi İslamla bağlı olan bəzi ağalarına qənimətdən pay verir ki, qəlblərini İslam'a bağlasın, lakin Ənsarlara vermir. Və Ənsarlar öz aralarında danışırlar ki, Peyğəmbər sallallahu əleyhi və səlləm öz qəvminə qayıtmaq istəyir deyəsən. Məkkəyə dönmək istəyir. Və Sa'id ibn Übadə Hazrətin yaş oğlunun ağalarından biri idi, düzmü? Gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Rəsulullah, Ənsarlar belə deyirlər." Və ya başqa rəvayətə görə ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə xəbər çatır ki, Ənsarlar öz aralarında danışırlar. Və Səəd ibn Übadəyə deyir ki, sən nə deyirsən? Deyir ki, əslində mən o, o qəvmdən biriyəm. Qəvmün içindən olan bir insanam. Və deyir ki, yığ ancaq Ənsarları. Başqa Ənsarlardan heç kim gəlməsin. Və yığır onları, deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyirsiz? Nədən şahid danırsınız? Nə bu nədir, eşidirəm, deyirsiniz ki, öz qəvmünə verdi, məni bizə vermədi. Nə cavab verərsiz? Ənsarlar başını aşağı salıb dayanırlar. Heç kim təvəzzökarlığından səsini çıxarmır. Bax, açıq-aydın fərqi görürsən Xavariclə səhabə arasında. Peyğəmbər (s.ə.s) özü cavablandırır onlardan. Deyir ki, əgər desəydiniz ki, biz səni qoruduq, qorxurdun, sənə sığınacaq verdik, səni qəvmindən qoruduq, haqlı olarsınız, lakin demədiniz. Mən solo deyir ki, siz məgər istəmirisiz ki, insanlar dünyanı götürüb getsinlər, siz isə Allahın elçisini götürüb gedəsiniz? Və başlarının aşağı dikillər Ənsarlar razılıqlarını bildirdilər və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əgər insanlar bir vadini tutub getsəydilər, Ənsarlar bir vadini tutub getsəydilər, mən Ənsarların getdiyi vadini tutub gedərdim. Bu göstərir ki, səhabələrin fəzilətini, Ənsarların fəzilətini, amma Zulxəveysra, Xawarij ümmetin rəhmet peyğəmbərinə görnəcə xitab edir. Peyğəmbər sallalləm qətletmir onu. Ki deməsinlər ki, Məhəmməd öz əshabını öldürür. Və sünnəyə baxan görər ki, açıq aydın peyğəmbər sallalləm onun kimi Xavarizlərin bəyanını bizə bildirib, onlardan çəkindirib, onları hakimlərə onlarla vuruşmağa əmr edib. Və bəyan edib ki, onların qətlində səlav var Allahın yanında qiyamət günün. Və bəyan edib ki, onlar Cəhənnəmin köpəkləridir. Bəyan edib ki, səmanın altında ən şərli qətli olanlardır. Ona görə İmam Əhməd dedir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmdən Xvarizlər haqqında on cür hədis gəlib. On cür hədis gəlib və həmin hədislərdə Peyğəmbər sallallahu əleyhi və səlləm bəyan edib onların halını və onlarla vuruşmağın savabını və tövsiyə edib hakimlərə müslümanlardan və ya müslümanlara olan şərindən qorumaq. Ona irəli ibn Əbi Talibdən rivayət olunur ki, İmam Buxari və Muslim Əli ibn Əbi Talibdən rivayət edir ki, deyir ki, eşitdim ki, peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, "Axır zamanda bir dəstə çıxacaq. Dişləri təzə, yəni cavanlar, ağılları həndəm xəyal, yəni səfi xəyallı, bəşəriyyətin ən xeyirli insanın sözünü deyirlər, Quran oxuyurlar." lakin boğazlarından aşağı keçmirsiniz. Dindən o xeyayından çıxdığı kimi çıxacaqlar və görə onlarla qarşılaşsaz, onlarla vuruşun. Və kim onlarla vuruşsa və kim onları qətlidəsə, Allah yanında qiyamət günü böyük əzər var. Sözsüz ki, xitab əmr sahiblərinə də hər kəsə yox, öz başnalığa yox. Əli ibn Əli Talib deyir ki, bu hədisdən sonra başqa rəvayətdə deyir ki, əgər müsəlman ordu öz ordusunu qəsd edir. Bilsəydi ki, onlarla onlarla vurulışmaqda Peyğəmbər sallallahu əleyhi və səlləm necə savab vəd edib, necə fəzilət vəd edib, dayanmazdı. Və sonra deyir ki, onların vəsfi və ya onların nişanı, nişanəsi odur ki, onların içərisində bir kişi, bir kişi olacaq, qolu bir seydən olmayacaq. Və dirsəyi də qadının döşünə bənzəyəcək və üzərində də ağ tüklər olacaq. Və sonra deyir ki, öz ordusuna siz isə gedib Muaviya və Şam əhli ilə vurursunuz. Və öz ailələrinizi onların yanında tərk edirsiz. Yəni xəvariclərin yanında tərk edirsiniz. Bu göstərir ki, istəmirdi Muaviya ilə vurışmaq Əli ibn Əbi Talib. Müslümanlarla vurışmağı istəmirdi. Əksinə xəvariclərlə vurışmaq istirdi. Və deyirdi ki, arzu edirəm ki, peyğəmbərin dedi və öz o vurışdığım dəstəy ilə olsun vuruşub çünki xavariclərlə və sonra ona xəbər veriləndə ki həmin o vəsftdə olan adam həmin dəstədən öldürülüb şükr əlaməti olaraq Allah'a səcdə edib. Və gəlir ki İmam Müslimin səhihində Yuseyr ibn Amrdan deyir ki Səhl ibn Hənifdən soruşdum ki sən peyğəmbər sallallahu əleyhi və salləmin xavaricləri xatırladığını eşidmisən? Və deyir ki, eşitmişəm. Sonra Əli ilə məşriq tərəfə, şərq tərəfə işarə elədi. Və dedi ki, Peyğəmbər sallalləhü əleyhi və səlləm deyib ki, qöm içəcək, dilləri ilə Qurani oxuyacaqlar, lakin boğazlarından keçməyəcək. Dindən ox yayından çıxdığı kimi çıxacaq. Və İmam Tirmizi, həmçinin İbn Məcə və İmam Əhməd öz əsərlərində Əbi Qalibdən rivayət edirlər ki, deyir ki, Əbū Məmməni gördüm. Və gördüm ki, Əbū Məmmə Dəməşqdə Dəməşqin pillələri üzərində və ya təpələri üzərində Əzəri qalanı, xəvaricələrdən olan Əzəri qalanların başçılarının başlarını görür. Yəni müsəlmanlar onları qətl etmişdilər və asmışdılar başlarını ibrət olsun deyə digər xəvaricələrə, zəlalət əhlinə ki, müsəlmanları qətl edənlərin nəticəsi budur. Və deyir ki, başlarını gördü, dedi ki, kiləbunnar, Cəhənnəmin köpəkləri. Səmanın altında qətl olunmuş ən şərlilər və dedi ki Əbuğalib dedim ki Əbu Umaməyə sən bunu peyğəmbər sallallahu əleyhi və səlləmdən eşidmisən? Dedi ki bəli eşidmişəm, bir dəfə yox, 2 dəfə yox, 3 dəfə yox, 4 dəfə yox. Əbuğalib dedi ki nəhayət 7 dəfə eşiddiyini zikr etdi. Ona görə bilin ki Xvarizlərin məşğuliyyəti yalnız iman ehli olur. Onun şeyə kafirlərlə işləri olmuyor. Bütlərə ibadət edənlərlə işləri olmuyor. İmam Buxari rahimehullah öz kitabında, öz səhihində mürtədidlərin tövbə edilməsi fəslində ayrıca fəsil ayırıb. Fəslin adı belədir: Xəvariz və mulhidlərin qətl edilməsi hüccət qaldırılandan sonra. Hüccət qaldırılandan sonra və deyir ki, İbn Ömər onları məxluqatın ən şərlisi görərdi. Və deyərdi ki, onlar Kafirler haqqında nazil olan ayələri götürüb möminlərə tətbiq etdilər. Yəni xəvaricdə kafirlər haqqında, necə ki indiki zamanda təkfirçilər kafirlər haqqında varid olan ayələri dəlilləri götürüb möminlərə tətbiq edirlər. Və deyir ki, Abdullah ibn Ömər, hə, "Fələm məzəq və əzəq Allah qulubahum." O vaxt ki, azdılar Allah təala onların qəlblərini azdırdı. Və Şeyx Əhsan bəy Tüme deyir ki, Xəvariclər müsəlmanları öldürürdülər və kafirləri tərk edirdilər. Kafirlərlə işləri yox idi. Və deyir ki, kafirlərə kömək olurdular müsəlmanları qətl etməkdə. O nöqteyə kafirlərin qabağında zəlil idilər. Kafirlərdən kömək istirdilər. Onlara qarşı onların yanında zəlil göstərdilər özlərini, lakin möminlərə düşmən idilər. Möminlərə qarşı özlərini qadir, qudretli göstərirdilər. Və gəlib ki, Abdurəzak İbrahimullah öz öz kitabında Qul halnunabiyukum bil-əxsarina amalə sizə əməli baxımından xəsarətə uğrayanı xəbər verinmi? Bu ayənin təfsirində gəlib ki, deyir ki, bir kişi Kəva adlı bir kişi, yəni xavaricələrdən olan Kəva adlı bir kişi Əli ibn Əbil-Talibin yanına gəlir. Deyir ki, Allah Teala'nın belə bir ayəsi var. Kul halil-nabiy ukum bil-aqsari ni amala. Sizə əməli baxımından xəsarətə uğrayanı xəbər vermir. Allah Teala burada xəsarətə uğrayan deyəndə kimi qəsd edir? Deyir ki, Əli ibn Əbi Talib, Harura əhline, yəni Xavaricləri. Və başqa bir rəvayətdə gəlir, deyir ki, sən və əshabını. Sən və sənin kimi əshabını. O İbrahim ibn İmam Əl-Əcuri rahiməllahu şəriə kitabında deyir ki, alimlər ixtilaf etməyiblər ki, İstər qədimdə, istər müasir dövrdə Xavarizlər ən pis qoyumdur. Ən pis tayfadır. Allah və Rəsuluna asi olan bir tayfadır. Namaz qılsalar da, oruç tutsalar da, ibadətdə çay göstərsələr də, ibadətdə çalışsalar da bu onlara fayda verməyəcək. Çünki onlar yaxşılıq əmr edib pislikdən çəkinməyi izhar etsələr belə bu onlara, pay, onlara fayda verməyəcək. Çünki onlar Qur'anı öz ağılları ilə yozurlar. Sonra deyir ki, Əli ibn Əbi Talibin qılıcı taq qiyamətə kimi onların üzərində qalacaq. Yəni əmir sahibləri müsəlmanları onların şərrindən qorumalıdır. Necə Əli ibn Əbi Talib qoruyub radiyallahu anhu. Bu göstərir ki, onlar ən şərli məxluqatdır. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm onların sifətləri haqqda deyiləndiklərinə baxsan görərsən ki, ən şərli məxluqatdılar həqiqətdə. Ən məkrli, İslama düşmən olan ən şər tayfadılar və Peyğəmbər sallallahu əleyhi və səlləm bəyan edib ki, onlar o dəstədə olanlar, istər qədimdə, istər indidə hamısı əkvəyə əksəriyyəti cavanlardır. Və həmçinin ağıldan səfəh olanlar və ya ağlında problem olanlar, deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm axır zamanda bir qömül gələcək. Hudəsə uləsən, dişləri təzə, yəni işləri təzə, yəni cavanlar və sonra digə Sufəha və Əhlam və həmdəm xəyal səfəhələr və ya səfəhələr. Və dedi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, ən xeyirli insan sözünü danışanlar. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm sözünü danışırlar və ya danışdıq Peyğəmbər sallallahu əleyhi və səlləm sözünü dediklərini iddia edirlər, lakin dindən, ox yayından çıxdığı kimi çıxaracaqlar. Quran oxuyacaqlar boğazlarından aşağı keçməyəcək. Və alimlər deyirlər ki, Nə üçün az yaşlıdılar, çoxu və ya çoxu cavandır, çünki fitnə əhli cavanlara təsiri böyükdür. Cavanlara təsir tez edirlər. Ona görə görsən ki, cavanları daha çox istifadə edirlər, nəinki yaşlıları. Çünki yaşlılar müəyyən həddə çatanda görsən ki, Allahın fitrətindən ə e, ağılları dərk etməyə başlayır. Yaxşını pisdən ayırmağı bacarırlar təcrübədən. Hər tərzdən və həyat öyrədir onları, lakin cavanlar ancaq səfeh düşüncə düşüncə ilə. Ona görə fikir ver. Cavanlar hansı, nə qədər cavanlar aldadılıb cihad adı ilə, nə qədər cavanlar aldadılıb e, dəvət adı ilə özlərini partladanlar, özlərini öldürənlər və ya özlərini döyüş meydanında mənf edənlər. Ona görə fikir versən görərsən ki, onları Bu yola çəkənlərin çoxsu heç iştirak etməyiblər o döyüşlərdə. Çoxsu evlərdə oturub ailəsinin yanında müsəlmanların cavanlarını, müsəlmanların balalarını məf ediblər kəfirlərin əliylə. Özləri bir dəfə eşitməsin ki, o çağıranlar, o danışanlar, internet şeyxləri biri hardasa özünü partladı və ya özünü Allah yolunda şəhid edib. Xeyr əksinə istifadə ediblər. Bu günün cinayətləri ağırdır. Cinayətləri böyükdür və baxsan səbəb nədir? Cavanlar çoxsunun ağıl cəhətdən problemi və ya nəfsi cəhətdən problemi və ya iqtisadi problemlər. Nə olursa olsun, görürsən ki, cəvanlar və ağıl cəhətdən səfih olanlar aldadılıb. Və hələ də günümüzdə davam edir bu cinayət. Və hələ də müsəlmanların cəvanları aldadılır, oynayırlar onlarla hissiyatları ilə, aldadırlar. O məyürə müsəlman gərək aldanmasın. Və müsəlman düşüb baxanda məsələlərə düşünərək, dərk edərək, Allahın kitabına baxaraq, peyğəmbərin sünnəsinə baxaraq, sələfin həyatını oxuyaraq baxmalıdır. Və təəccüb edirəm, o kəslərdə necə ki Şeyx Albani də deyirdi, daima nəsihət edəndə zəlalət ehlinə, xavariclərə də təəccüb edirəm. Sizdən necə müsəlman cavan burnundan o tərəfi görmür? Halbuki yani müsəlman ən ağıllı olmalıdır. Ağıl sahibi Allah Taala sənin fitrətini sağlam edib bu dini daşıyansansa sağlam fitrətdə olmalısan. Sağlam ağılda olmalısan və Peyğəmbər sallallahu əleyhi və səlləm vəsf edib ki, onları onların cahilliyi mürəkkəb cahilliyi idi. Cahillik mürəkkəb cahillik var, yüngül cahilliyi var, mürəkkəb. Və eləsə mürəkkəb cahilliyi yoxdur ki, elə zənn edirlər ki, nəsa bilirlər. Belə bilirlər ki, dəlilləri onlardan yaxşı başa düşən yoxdur. Hamı başa düşmür, avamda onlar başa düşür. Onları aldadılar. Belə bilirlər ki, mənaları onlardan başqa bilən yoxdur. Halbuki onlara vacib olan Peyğəmbər sallallahu əleyhi və səlləm nəyi əmr edib etməyə, onu eləməlidilər. Nəyi qadağan edib ondan çəkinməlidilər. Səhabələr necə başa düşüb bu əmrləri, cihad haqqında, kafirlərlə münasibət haqqında, əl-vələ vəl-bəraka da necə başa düşüb belə başa düşməlidilər? Doğru yolu necə başa düşüb elə başa düşməldilər. Lakin görürsən ki özlərini ən ağıllı insan hesab edirdilər, lakin cəhənnəmin qapısında dılar. Cəhənnəmin astanasından onlar peyğəmbər sallallədir ki, məndən sonra bir qöyüm çıxacaq. Quran oxuyacaqlar, boğazlarından aşağı keçməyəcək. Əbəs yerə deməyib peyğəmbər sallallahu alayhi və sallam bunu. Çünki başa düşməyəcəklər. Və deyib ki, onlar ən məxluqatın ən şərlisidir. Qurt bilir ki, Onlar başa düşməyəcəklər və etdiklərinin də, əməl etdiklərinin də mənasını bilmədən əməl edəcəklər. İbn Əbdülbar, rahimeullah deyərdi ki, Qur'anı öz ağılları ilə yozacaqlar. Cəlalətə düşəcəklər və başqalarını da cəlalətə salacaqlar. Heç bir fayda görməyəcəklər bu oxuduqlarından və ya bildiklərindən. Ona görə cahillikləri mürəkkəb cahillik idi. Peyğəmbər sallallahu əleyhi və səlləm bəyan elib ki, başa düşmələri belə pis başa düşməkdir düzgün başa düşmürlər. Deyirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Qurani oxuyacaqlar. Elə biləcəklər ki, Quran onların lehinədir, əksinə Quran onların əleyhinə olacaq. Və həmçinin sifətlərindən elə biləcəy, onlar danışığı gözəl şəkildə danışa biləcəklər. Dediqodunu gözəl bazaracaqlar və ya bacarırlar dediqodunu, lakin əməli gözəl bacarmırlar. Öz sözlərini bəzəməyi bacarırlar. Müslümanları aldatmağı bazarırlar. Dəvət adı ilə, gözəl əxlaqə çağırmaq adı ilə, fəsadı aradan qaldırmaq adı ilə salih insan kimi özlərini qələmə verir, ibadət ehli kimi qələmə verir. Həqiqətdə əksidir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, dedikodunu gözəl bacarlarlar, lakin feili yox, əməli yox. Əməli bazarmırlar, əməli körlülər. Çünki əməl həqiqətdə əməl, onları Allah üçün olmadığı üçün qəsdləri nə olursa olsun əməlləri gözəl olmur. Vasifətlərindən özləri haqqda gözəl zənn edirlər, lakin ümmətin ən şərəfli insanlara haqqda ən pis zənn eddilər. Ona görə ilk çıxan insan onlardan Zulxəvaysla. Bax, Peyğəmbər sallallahu alayhi və sallam haqqda nə zənn etdi? Zənn etdi ki, Peyğəmbər sallallahu alayhi və sallam hansı ki, Allah təala onu bütün bəşəriyyətə göndərib risaləni təbliğ etmək üçün onu əmin edib və ondan razı olub, qəbul edib Onun peyğəmbərliyini sən çıxıb elə zənn edirsən ki, Məhəmməd sallallahu alayhi və səlləm kərimətdən nəsa götürəcək, sənə verməyəcək, xəyanət eləyəcək. Bundan ağır və səfeh düşüncəli insan necə kim ola bilər? Peyğəmbər sallallahu alayhi və səlləm yanında əhvalını tanıyan xavariz fikirli peyğəmbər sallallahu alayhi və səlləm haqqında gör nə zənn edir? O ki qaldı müasir zəlalət firqələri alimlər haqqında düşündiklərini O yar təəccüblənmirsən. Alimlər haqqında danışanlara, Şeyx ibn Baza, Şeyx ibn Üseymin, Şeyx Albaniya və ya Şeyx Rabiə, Şeyx Abbada, Şeyx Salef Fouzun haqqında danışanlara təəccüblənmə. Görsən ki, necə pis zənn edirlər onlar haqqında. Nələr demirlər? Söyürlər, təhqir edirlər, hətta təkfir edirlər. Küfrdə ittiham edirlər. Görsən ki, bu ilə yanaşı öz fikirləri ilə heyrətə gəlirlər, təəccüblərlə özləri, necə nəsə ağıllı bir şey eləyib. Halbuki özləri haqqda heyrətə gəlmələri, təəccüblənmələri hələçdən başqa bir şey deyil. İnsan özü haqqda heyrətli danışması, özünü başqalarından yaxşı görməsi, fərəhlənməsi, ona təəccüb etməsi ki, mən onlardan kimdən sözüstünəm, bu hələçdir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, səhabələrinə: "Sizin içərinizdən qəum olacaq." Yəni Bu ümmətdən olan, müsəlmanlardan olan bir qəym olacaq, ibadət edəcəklər. İbadətdə cənfəşanlıq edəcəklər, hətta insanlar heyrätə gələcək onların ibadətindən və onlar özləri öz ibadətlərindən, öz nəfslərindən heyrätə gələcəklər. Və deyək ki, peyğəmbər (s.ə.s) ox yayından çıxdığı kimi İslamdan çıxacaqlar. Ona görə insan nə şey öyrənəndə ilk öyrənəndə necə alimlər deyib, elə bilər ki, hər şeyi bilir. Elə bilər ki, ondan yaxşı başa düşən yoxdur, ondan yaxşı fəhmi olan ondan yaxşı fikri olan yoxdur. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verib ki, elələrində xeyir yoxdur. Və bəyan edib ki, onlar İslamı izhar edəcəklər. Lakin ibadəti izhar edəcəklər, lakin onlara heç bir fayda verməyəcək. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm izhə İslam zuhur olanda, yəni yaylanda artıq nəccarlar, yəni e, taxta ustaları dənizlərə daha doğrusu əs təxir tutucular tüccarlar tacirlər dənizlərə səyahətə çıxacaq bir vaxtda Allahın ordusu Allah yolunda fətlərə başlayanda deyir ki solo bir qöm çıxacaq Quran oxuyacaqlar la və deyəcəklər ki bizdən yaxşı oxuyan yoxdur və bizdən yaxşı bilən yoxdur bizdən daha fəqih olan yoxdur və solo peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki səhabələrinə onlarda Xeyr ola bilərmi? Sual verir səhabələrdən. Deyir, onlarda xeyr ola bilərmi? Deyirlər ki, Allah və Rəsulu daha yaxşı bilir. Deyir ki, onlar sizdən olacaq. Yəni bu ümmətdən olacaq. Onlar Cəhənnəmin odunlarıdır. Onlar Cəhənnəmin yanacağıdır. Ona görə sifətlərindən onların görərsən ki, zahirdə islah iddia edirlər. Zahirən ibadət ehli kimi, lakin qəlbləri daşdır. Qəlbləri boşdur iddia etdiklərindən ibadat siması ilə gəlir. Necə dedik Abdullah ibn Abbas münaqişəyə gedəndə görür ki, qoşuğundan quran oxumaq səsi gəlir. Arı vızıldaması kimi səs gəlir. Alınları, qolları qəbər olub namaz qılmaqdan. Lakin dərinə gedəndə görürsən ki, yox. Hiç qəlblərində o izhar elədiklərindən heç nə yoxdur. Tamam, başqa bir şeydir. İbadətləri təsir edə eləmiyib onların qəlblərinə. Çünki Allah üçün deyil. Və dedi ki, məqsəd çoxdur. Və ən əsas məqsəd də dünya malından nədirsə və Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verib deyib ki, qöym çıxacaq. Yəni sizlərdən Quran oxuyacaqlar. Sizin Quran oxumağınız onların Quran oxumağının yanında heç nədir. Və deyir ki, namaz qılacaqlar. Sizin namazlarınız onların yanında heç nədir. Oruç tutacaqlar. Sizin oruç tutmağınız onların yanında heç nədir. Qurani oxuyacaqlar. Elə hesab edəcəklər ki, onların lehinə də əksinin onların əleyhinə olacaqlar. Onların namazları onların boğazından aşağı keçməyəcək. İslamdan ox yayından çıxdığı kimi çıxacaqlar. Və həmçinin vəsflərindən hansı ki, insan dəhşətə gəlir düşünəndə Peyğəmbər sallallahu əleyhi və səlləm bəyan edib ki, onlar qana susamış olacaqlar. Qan tökməklə ləzzət alacaqlar və görürük müasir xavariclər hansı ki, keçmişdə olan xavariclərin davamçıları, fikirlərini daşıyan quyruqları qan suyublar. Qan tökmək onlar üçün əyləncəyə çevrilib, ləzzət aldılar. Xüsusən də günahsız insanları, kimi müsəlmanları, kəfirləri də yox. Müsəlmanları, günahsız insanları qətl etməkdən ləzzət aldılar. İmanlı insanları qətl etməkdən ləzzət alırlar. Zimmiləri əhd altında olanları, hansı ki müsəlmanlar əhd altında bağlayıblar ki, onlar əmin-amanlıqda olacaq, onları qətl edirlər. Onları diri-diri İnsanları yandırırlar və ya tanklarla üzərindən keçirlər. Balaca körpə uşaqları, qadınları öldürürlər, ləzzət alırlar ondan. Gülürlər, sonra təkcird edir, Allahu akbar deyirlər. Uşaqların əlinə silah verib qadınları, qozaları öldürtürlər və gülürlər. Hətta o dərəcədə ki, qadının başını kəsib oynayırlar o onun başı ilə sonra fikirləşirlər ki, öz aralarında ixtilaf edirlər. Onun saçına toxunmaq icazəlidir yoxsa yox? Ona görə görürsən ki, əzəmətli cinayətlər törədirlər, lakin kiçik məsələləri axtarlarlar. Kiçik məsələlərdə Allahdan qorxmaq axtarlırlar. Ona görə Abdullah ibn Ömər radiyallahu anhun yanına İraqdan bir kişi gəlir. Bu zəlalət firqəsi kimi başqa bir zəlalət firqəsindən olan biri gəlir, deyir ki, Abdullah ibn Ömərə, deyir ki, ehramda olan milçəyə öldürsə ihramla xəlal gəlir yoxsa yox? Deyir ki, Abdullah ibn Ömer Tərdansın, deyir ki, İraqdan. Ətrafında olanlara deyir ki, subhanallah. Peyğəmbər Əli sallallahu əleyhi və səlləm oğlunu Hüseyn ibn Əli ibn Əbi Talibi öldürüblər, heç soruşmadılar. İndi gəlib Mültsəyin öldürülməsini soruşurlar. Ona görə onların sifətlərindən xəyanət var, xəyanət. Hansı ki, şəriət qadağan edib xəyanəti. Və əhdə vəfalı deyillər əsla. İzhar el-əslər də onu yalandan. Ona görə görsən ki, dövlətlərə daxil olurlar, viza alıb daxil olurlar. Viza əhdidir. Yəni sən daxil olacaqsan, əminamanlıqda olacaqsan. Və sonra girdiyi ölkələrdə insanları qətl edirlər, günahsız. Və onu İslamla bağlıydılar. İslama bundan böyük zərər varmı? Ona görə xəyanət əzəmətli günahdır. Peyğəmbər sallallahu əleyhi və səlləm qadağan edib, Allah Teala qadağan edib, bəyan edib ki, Allah Teala əhdə vəfalı olaq vədiyib ki, əhd soruşulacaq onun haqqında qiyamət günü. Necə ki, İsra surəsi 34-də Allahutaala bəyan edir bunu. Peyğəmbər sallallahu alayhi və sallam buyurub ki, hər xain üçün qiyamət günü xəyanət bayrağı sancılacaq. Və başqa bir rəvayətdə gəlir ki, qiyamət günü xəyanət edən bayrağı ilə tanınacaq. Vətanlır da xəvariclər adları ilə günümüzə kimi alimlər bəyan ediblər onları. İldan ilə başqa donda zühur etsələr də adları məlumdur və adlarından Khvaric hansı ki ən məşhur adlarındandır. Və səbəb nə idi Khvaric adlandırmağa? Əli ibn Əbi Talibə qarşı çıxdılar. Ondan qabaq peyğəmbər sallallahu əleyhi və sallama Osmana qarşı. Osmana qarşı çıxanda islah iddia edirdilər. Nəticə nədir? Rəşidi xəlifəni qətlə yetirdilər. Halbuki Osman rəziyallahu anh qoymadı heç kim onu müdafiə etsin. İstəmədi. Müslümanların qanı tökülsün ona görə səhabələrə dedi kim mənə beyət edib evindən çıxmasın. Am onlar qətll etdilər onu. Qan tökdülər. Halbuki xəlifə özünü müdafiə edə bilərdi. Və ona qarşı ediləndən çoxu böhtan idi və elə məsələlər idi ki, heç e, alaşdırılacaq bir şeylər deyildi, ictihadi məsələlər idi. Yalandan ittiham elədilər, sonra əsl məqsədləri üzə çıxdı. Beytulmalı müslümanların xəzinələrini talan etdilər. Qadınlarını əziyyət etdilər. Peygəmbər sallallam. Məni edib ki, olanın xəbarız olmasın əsas səbəblərindən biri müsəlman hakimə qarşı çıxmasıdır. Hakim zalım olsa da, yaxşı olsa da şəriətimiz qadağan edir. Peygəmbər sallallam qadağan edib hakimə qarşı çıxmağı. Və əmr edib itayəti və əmr edib ki, haqqımızı Allahdan istəyək. Qiyamətə kim üstümüzə həbəşi qul, qolları, ayaqları olmayan həbəşi qul təyin olsa belə. Və onların adlarının hər biri ilə hansı ki, ilk firqədir. Xavariclərdən ayrılıblar. Harurilər və ən əş müsəlmanlara qarşı ən şiddətli vuruşanlar olub. Harurilər. Və hətta Ayşa rəziyallahu anha onların adını zikr edib bəzi hədislərdə o vaxt ki, səhabə qadınlardan biri deyir ki, Ayşa rəziyallahu anhayə necə ola ki, heyzli qadın orucun qəzalarını tutur, amma namazın qəzalarını eləmir. Və ya başqa bir riayətə səhabələrdən biri deyir ki, kəfənin rəngi necə olmalıdı Ayşa rəziyallahu anhayə? Nikay möminlərin əmri. Ey anası, kəfənin rəngi necə olmalıdı? Haşər Allah nə deyib olara deyib ki, əhvaruri yətilən, təruri isənsən. Yəni xavar isənsən Allah Tala əmr edib sənə ki, onun üçün qəzasını tut, namazın qəzasını tutma. Bundan o tərəfi varmı? Nəyə araşdırırsan? Həruri isən, yəni xavariclərin əməli budur və həmin adlarından onlar özləri bu adla fəxr edirlər. Əşrəh. Yəni Son nəfslərini Allaha cənnət müqabilində satanlar. Ayət ayəni təvil ediblər ki, Allahutaala möminlərə nəfslərini satın alıb cənnət müqabilində. O bunu görürsən ki, cavanları Allahdamağa rəğbətləndirən zaman, aldanan zaman onları nə ilə rəğbətləndirirlər ki, sizin üçün cənnəti alırıq Allahdan. Necə ki, nəsranilər vaxtı ikən kilsə cemaatdan pul yığırdı və onlara cənnət qəbizləri fayl edirdi. Sukukul gufran deyil, bağışlanma qəbizləri dedilər ki ölsəsəc cənnətdisiz gedin bastdırın özünüzü gedin partdadın özünüzü və ya gedin döyüşün şəhid olacaq özləri döyüşmür özləri partdadmır yox buna görə bax başçılarına o zəlalət firqələrinin hansılar ki meydanda olublar və ya adları çoxu ölüb gedib lakin fikirləri qalib görə onların hansı bir dəfə çıxıb deyib ki mən bu gün Allah üçün çıxacam şəhid olacağam və ya partdadacam özünü yox o dəvətdə də ona toxunmaq olmaz. Amma müsəlmanların balaları onları qanlarını boş yerə axıdmaq, məhf etmək olar və həmçinin adlarının məriqa çıxanlar necə Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərində gəlir ki, yəni ox yayından çıxan kimi İslamdan çıxacaqlar. Və alimlər ixtilaf edib ona görə onlar müsəlmandılar yoxsa yox. Və bəzi alimlər onları İslamdan görməyib, necə ki, İbn Buxari kimi, Şeyx İmbaz rahimullah kimi. Lakin səhih odur ki, onlar İslam ümmətindəndidlər. Varid olan hədislərə görə, həmçinin hədislərin bəziləsinə gəlir ki, Peyğəmbər salsənə deyir ki, soru oxu atan baxacaq oxun tüklərinə, qandan nəsə ilişib qalıb ona yoxsa yox. Deyirlər ki, şək gedir ravi. Şək varsa təkfir etmək olmaz. Ona görə İslam ümmətindəndidlər, lakin zəlalət firqələrdidlər. Ən şərli məxluqlardılar və adlarından muhakkimə. Niyə? Allahın hökmünə hökm verməməyə özlərini şüar götürdülər. O vaxt ki, Əli ibn Əbi Taliblə Muaviya sülh bağlamaq istədi. Müslümanların qanının axdırılmasını istəmədilər. Öz iki hakim təyin etdilər ki, onların arasında sülh bağlasın, islah eləsin. Razı olmadılar. Dedilər ki, siz Allahın hökmünə kişiləri təyin etdiniz. O yox, muhakkimə həmsinin nəvasib adlarının nəvasib Əli ibn Əbi Talibə Əhləbeytə düşmən olduqları üçün, onlara qarşı vurüştükləri üçün Eləcə də onların adlarından Əhlünəhrəvan, Nəhrəvan döyüşündə müsəlmanlara qarşı vuruç toqlarına görə və çoxlu firqələr var onlardan. Və Abdulqahir el-Bagdadı Al-Fərq beynəlfiraq firqələr arasında olan fərq kitabında 20-yə yaxın firqənin adı zikrlidir. İbadələr kimi. Hansı ki, var günümüzdə də qalmaqdadır ibadələr və bəzi ölkələrdə hələ də hakimiyyətdədilər. Abdullah ibn İbadət Təmiminin davamçıları, eləcə də Əzəhər qalan, Nafi ibn Əsrəqın davamçıları, Nəcrdətlər, Nəcrd ibn Əmirin davamçıları, Meymuniyələr, əshab Meymun ibn Xalidin davamçıları və digər zəlalət firqələri və ən şərriləri hansı ki müasir zamanımızda daha çoxdular və adları da alimlər onları adlandırıb bunlar el qaidiyə və ya el qaida oturan xavarijələr hansılar ki hakimə qarşı silahla çıxmağı görmürlər lakin insanları ləğvətləndirirlər onlara qarşı çıxmağı hakimlər haqqda danışırlar əmir sahibləri haqqda danışırlar onların eyiblərini yayırlar lakin silahla çıxmağı görmürlər ona görə qaidiyə adlanır Hafiz ibn Həcər Rəhiməllah deyir ki, İmam Buxarının kitabının şərhiinin müqəddiməsində Hədiyəsərdir. Müqəddiməsinin adı Hədiyəsərdir. Deyir ki, qədiyyə o kəslərdir ki, hakimə qarşı və imamlara qarşı çıxmağı bəzədirlər insanlar üçün. Birbaşa özləri iştirak etmirlər. İstər təklif etsinlər, istə təklif etməsinlər qılıçla çıxmırlar, lakin danışırlar hakimə qarşı. Görsən ki, bəzi müsəlmanlar da onlar kimi onların yolunu davam edir. Bil, -bil bilərəkdən və ya bilməyərəkdən danışırlar əmr sahibinə qarşı. Zülm görüb danışırlar ki, zülm var. Əmr sahibini pisdirlər, hakimi pisdirlər və ya əmr sahibinin təyin etdiyi adamları, əmrləri, məmurları pisdirlər. Bunlar hamısı xəvariz fikrinin daşınmamasıdır və ya daşımaqdır. Hansı ki, qadağan olunub bizə onların fikrində olmaq, əkinə əmrə eşidib itaat olunmaq əmr olunub. Əmirdən nəsə görəndə səbir etmək və əgər zülm görürsənsə, xəta görmüsənsə, nəsihət etmək əmr olunub. Nəsihat də birbaşa olunmalıdır. Və ya şifahi şəkildə və ya yazılı özün qısa xəbər edə bilmirsənsə kiminsə gücü çatırsa onunla danışmaq, onun vasitəsi ilə xəbər etməlisən. Və dəlil gətirlər ki, bəzi sələflər açıq-aşkarda əmrə inkar ediblər. Bu sənin cahilliyindəndir. Bax, necə inkar ediblər. Açıq-aydında inkar edəndə əmrinin önündə inkar ediblər. Arxası can danışmaqla yox. O nöyrə açıq aydın Əmirə nəsihət edəcənsə, sənəcə önündə nəsihət etmə, nəsihət et etməlisən. Özünü müdafiə edə bilsin. Bəlkə o haqdır, sənsə səf. Özünü müdafiə edə bilsin. Dalınca danışmaqla yox. Arxasınca söyməklə, insanları qaldırmaqla yox. Ona görə qəhaidi ən şərli firqədi xawarijdir və ən zərərli firqədir. Niyə bəzədirlər? İnsanlara bəzədirlər hakimə qarşı çıxmağı. Məhərsir zəlalət firqələr demək olar ki, əksəriyyəti qayidi qayidə. İnsanları mitinqlərə çağıran, insanları küçələrə tökən və səbəb olan boş yerə qanlar axsın. Görsən ki, deyirlər ki, biz sülhmaram, sül mitinqlər eləyirik. Yoxdur İslamda mitinq, nə sülh, nə qeyrisül. İslamda hakimə iteyət var. Və deyirlər ki, biz islah etmək istəyirik. İslah yolu belə deyil, Peyğəmbər sallallahu əleyhi və səlləm bəyan edib necə islah olur. Ona görə onlar qəidi və ya el-qəida ən şərli xavariclərdir. Nə üçün? Çünki insanların qəlblərini çevirirlər hakimə qarşı. Bu silahla çıxmaqdan daha şiddətlidir. Silahla çıxmaqdan daha pisdir və bəlağətli dan dilləri var. Danışırlar və insanları qaldırırlar onlara qarşı, yenə də özləri otururlar qırağda. Baxırlar ki, İnsanları mitinqlərdə çıxanda ordu qabağına çıxıb necə məxf edəcək? Qanları boş yerə necə axacaq? Özləri evlərində və ya kafir ölkələrində oturublar. Və yiyib içib yatırlar. Nə övladları, nə özləri heç bir yerdə iştirak edə bilmirlər. Ona görə Əbu Davud İmam Əhmədin Məsələləri kitabında Abdullah ibn Muhammədən gətirir ki, deyir ki, Xəvariclərin qaidə firqəsi ən xəbiz xəvariclərdir. Bəən şərhlərdə o cür xavarijələrin heç birində xeyir yoxdur. Necə, hansı firqəsi olur olsun. İstər qədimdə olanı, istər müasir dövrdə olan dəstələr, cürbəcür dəstələr özlərinə ad qoymuş. İşid kimi və ya qaidə kimi və ya Nusra kimi, və İxvanlar kimi, Sururilər, Qutbilər kimi və digər zəlalət firqələr hansı ki, İslamdan uzaqdılar, İslam'a müxalifdirlər, bidəətin üzərində yaşayırlar. Olan heç birində xeyir yoxdur. Ona görə biz onları tanımalıyıq. Onlardan çəkinməliyik özümüz və ətrafımızda olanları da çəkindirməliyik. Yakınlarımızı, qardaşlarımızı, qonşularımızı, çünki xeyir, bizə belə əmr olunub. Xeyr biliriksə tövsiyə edirik, şər biliriksə çəkindiririk. Ona görə uşaqlarımızı qorumalıyıq, ailələrimizi qorumalıyıq. Onların etdiyi əməllərdən, onların cinayətlərindən uzaq olmalıyıq, onların feilləri ilə razı olmamalıyıq, onların fikirlərindən qorunmalıyıq. Qəlbi zülmətdən qorumaq, qəlbə girən zülməti ola çıxartmaqdan daha rahatdır. Zülmət qəlbə girirsə, onu çıxarmaq çətindir, amma onu qorumaq rahatdır. Ona görə kim istəmirsə ki, övladı səsi hansısa döyüş meydanından, hansısa dəstədən gəlsin və ya zəng gəlsin ki, övladın ölüb harda-sa, övladlarını qorusun düzgün tərbiyə ilə. Peyğəmbər sallalləmin gönətdiyi tərbiyəyə, peyğəmbər sallalləmsə sünnəsinə tabe olmaqla, Allahın kitabına tabe olmaqla ümmətin sələflərinin başa düşdüyü kimi, başa düşməklə çünki məsuliyyət daşıyırıq. Qiyamət günü soruşulacaq Allah təala bizdən. Və bəyan edib peyğəmbər sallalləmsə ki, hamımız çobanıq, öz sürümüzün çobanıyıq, o sürüdən cavabdehik. Əmir hakim öz rəyyətindən cavabdehdir. Soruşulacaq ondan. Ata öz ailəsindən cavabdehdir, öz sürüsündən, yəni sürüsündən ailəsindən Peygəmbərsəlləm Əbəs Seyyid çobana bənzətmir niyə? Çünki çürünü idarə etmək məsuliyyətdir. Əbəs Seyyidə peyğəmbərlərin hamısı peyğəmbərlik verilməmişdən qabaq çobanlıq etməyib. Niyə görə? O məsuliyyəti dərk etsinlər deyə. O görə Peyğəmbərsəlləm hədislərindən birində səhabələrə deyəndə ki, otun rəngi günəş dəyəndə belə olur, hava tutulanda belə olur deyirlər ki, ərazisən çobanlıq eləmsən? Bir şeyə elə bir peyğəmbər yoxdur ki, çobanlıq eləməsin. Nə üçün? Hazırlaşdırıb Allah Teala onları insanları idarə etməyə. Bu demək deyil yani biz insanları təhqir edirik, yox. Həqiqət budur ki, sürünü idarə etmək məsuliyyətdir, canavarı var, itməsi var. Yağışlı havası var, qarı var, tələf olması var. Çoban soruşulur, cavab verir. İndiki xəyanət edən çobanlar kimi yox tələf edir malı sonra deyir ki canavar aparır canavar qoyunun qanından uzaqdır məsumdur xəbəri yoxdur heç amma məsuliyyətdir ona görə peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki kişi və ya ata evində ailəsindən cavabdehdir soruşulacaq və həminin qadın da ərinin evində məsuliyyət daşıyır soruşulacaq övladlarından ona görə övladları qorulmalısan Əbəs yerə peyğəmbər sallallahu əleyhi və səlləm hakimlərə əmr eləmiyib ki xavariclərdən müsəlmanların Müslümanları qorusun, olanı şəhrindən Müslümanları qorusun. O dərəcədə ki, onları qətl etməyə əmr edib hakimlərə. Və onların bəyan etmək bizə vacibdir. Əbəs yerə danışmırıq ki, eşitdi buradan, buradan bulaqlıq getdi, yox. Əkin o şəri tanıyasan deyə danışırıq. Tanıyırıq, danışırıq ki, məsuliyyət dərk olunsun. Gün, hər bir müsəlmana vacibdir onları tanıtmaq. Onlar haqqda susmaq olmaz. Demək ki, Allah bilir onların halını, mən qarışmıram. Belə olmaz. Əksinə biz bəyan eləməliyik, bilirisə şərhini bəyan eləməli ki, onlar bu cinayəti ediblər. Bizim ölkədə və ya qeyri ölkələrdə məsum insanları qətlə yetirənlər üçün heç bir bərayət yoxdur, heç bir üzürxaqlıq yoxdur. Və ən şərli insanlar da vəf etdikləri əməl də ən şərlidir. Ona görə o əməllərdən uzaq olmalıyıq. Və çalışmalıyıq ki, övladlarımızı, ailələrimizi, özümüzü o insanlarla bağlayaq ki, onlar bizi doğru olana yönəldir. Allahın kitabına, peyğəmbərin sünnəsinə. Nə üçün alimlərdən uzaqdır xəvariclər? Və insanları niyə alimlərdən uzaq salmağa çalışıblar? Çünki elmdə nur var. Amma onların dəvəti zəlalətdən başqa bir şey deyil. Onların dəvəti şübhədən, şəhvətdən başqa bir şey deyil. Və onların dəvəti xoşbəxt həyat ola bilməz. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm Allah təala bəyan edib xoşbəxt həyat necədir? və deyib ki mömin kişilərdən salih olub mömin kişi və qadın salih olub əməl etsələr Allah təala onlara xoşbəxt həyatı verəcək. Ona görə xoşbəxtlik dünya və axirət həyatı, sağlamatlıq Allahın kitabına tabe olmaqda, peyğəmbərin sünnəsinə tabe olmaqda və səhabələrin başa düşdüyü kimi bu dini başa düşməkdədir və peyğəmbər sallallahu əleyhi və səlləm kifayətdir ki, bizə öz sünnətini tövsiyə edib və deyib ki Kim Allah Teala sizdən ömür verəcəksə səhabələrinə deyir. Deyir ki, İrbad ibn Sariyan yəni hədisində əzəmətli hədis, hansı ki, o ilə sözümü bitirirəm. Deyir ki, Peyğəmbərə sallallahu əleyhi və səlləm bizə möcizə verdi. Elə bir möcizə ki, ondan qəlblər yumşaldı, gözlər yaşardı. Dedi ki, ya Rasulullah, sanki vidalaşan kəsin möcizəsi. Elə isə bizə nəsihət et. Nə deyir Peyğəmbər sallallahu əleyhi və səlləm olaraq? İlk öncə deyir ki, "Usiikum bi taqvallah." Siz Allahdan qorxmağı tövsiyə edirəm. Çünki təqva elə bir Şeydir ki, elə bir əməldir ki, insanda varsa ona mane olacaq. Bütün şərə addım atmaqdan və yoxdusu addım atacaq insan. Və deyir ki, sizə təqvalı olmağı tövsiyə edirəm. Sonra nə deyir? Deyir eşidiyi bir tayət etməyi. Kimə? Əmrlərə. Və nə deyir? Deyir ki, hətta üzərinizə qul təyin olsa belə. Qul hansı ki, insanlar heç sayır o qulu. O gəlib nə? Hansısa yolla hakim oldu. Dövlət başçısı oldu. Artıq əmrini detallət et onu. Və çoxdur itihayt hakda hakimlərə, itihayt hakda hədislər, yəni mövzunun yeri olmadığı üçün vurğulanmır çoxunu. Çox dəstlər çox şikayətli qaydı baxa bilərsiniz. Və sonra nə deyir ki, sizdən kim yaşayacaqsa məndən sonra, yəni səhabələrə xitab edir, lakin xitab ümmətədir. Çoxlu ixtilaf görəcək. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləmüncəsindən də xəbər verir ki, fitnələr olacaq və deyir ki, sünnətimdən tutunun və rəşidi xəlifələrimizin sünnəsindən tutun hansı rəşidi xəlifələrin doğru yoldu olub insanları doğru yola yönəldən sələfin fəhmi budur. Sələfiliyi deyəndə mənası qısaca odur ki, Allahın kitabı, peyğəmbərin sünnəsi başa düşmək səhabələrin başa düşdüyü kimi. Xəşidi xəlifələr, peyğəmbər sallallahu əleyhi və səhabələri doğru yoldu olub doğriya yönəldən insanları, deyir ki, təməssühubiyə tutunun onunla. Necə? Arxa dişlərinizlə Neydən isə tutunanda necə tutunursan. O cür. Allahu Təala bizə eşidiyi faydalardan etsin. Allahu Təala bizi sabit etsin haqq üzərində, qorusun millətimizi, xalqımızı, zəlalət firqələrinin və xüsusən də xavariz və təkilçilərin fitnəsindən Allahu Təala bizim hakimlərimizə haqqı haqq ol göstərib ona tabe olanlardan etsin və batili batıl göstərib ondan uzaq edənlərdən etsin və ətrafında olanları haqq üzərində onunla birgə cəm etsin və bu ümmət üçün, islam üçün nə xeyrlidirsə, ona rəğbətlendirsin, onları islamla izlətdirsin, islamı da onlarla izlətdirsin. Aqulu ma tasmaun və astəğfirullah li və lakum və li sayiril muslimin kullidan fəstəğfiru innəhu vəl-ğafurur-rahim.